Neftçalar rayonu Qismət Nuraliyev adına Xol Qaraqaşlı kənd tam orta məktəbi direktoru Rühəngiz Nəcəfova bildirdi ki, məktəb 1918-ci ildə təsis edilib. Məktəbin fəaliyyət göstərdiyi bina 1976-cı ildə tikilib istifadəyə verilib. Məktəb yarandığı gündən geniş fəaliyyət meydanına çevrilib. 2018-2019-cu tədris ilində uğurlu il kimi yadda qalıb. Belə ki, məktəb tələbə qəbulu üzrə nəticəyə görə rayonda 73%-də birincilər sırasında olub. Məktəbi bitirən 15 məzundan 11-i ölkənin sayılan seçilən ali təhsil ocaqlarına qəbul olub. Bu sahədə müəllimlərin əziyyəti danılmazdır. Xüsusən də keçən, yəni 2018-2019-cu tədris ilində məktəbimiz çox böyük nailiyyətlərə, uğurlara imza atmışdır. Mən bunların içərisində ali məktəblərə tələbə qəbulunu xüsusilə qeyd etmək istərdim. Çünki Neftçala rayonu üzrə Xol Qaraqaşlı kənd tam orta məktəbi tələbə qəbulunda 73%-də birinci yerdə dayandı. Keçən il məktəbimizi 15 nəfər məzun bitirdi. Onlardan 11 nəfəri Azərbaycanın sayılıb seçilən ali məktəblərinə qəbul olundular. Xol Qaraqaşlı tam orta məktəbində şagirdlərin təlim tərbiyəsi ilə 29 müəllim məşğul olur. Sağlam tərbiyə sağlam təhsil deməkdir. Bu, təhsilin keyfiyyəti göstəricisinə də müsbət təsir göstərir. İl boyu keçirilən tədbirlər də məhz buna xidmət edir. Təsadüfi deyil ki, məzunlardan Ulu Öndərin adını daşıyan Ali Hərbi Məktəbə və Cəmşid Naxçıvan Skadına hərbi lisəyə qəbul olanlar da var. Keçən tədrisində şair Oktay Rıza ilə görüşən gənc nəsildə ədəbiyyata, bədii yaradıcılığa marağın daha da artmasına səbəb oldu. Təhsilin durmadan inkişafı üçün məktəb daxili keçirilən monitorinqlər, bilik yarışları, dərs dinləmələri xüsusi əhəmiyyət daşıyır. Biz tez-tez məktəb daxilində monitorinqlər, bilik yarışları təşkil edirik. Həmin monitorinqlərdə bilik yarışlarında şagirdlərin təhsil keyfiyyəti aşkar olunur və biz mənfi cəhətlərimizi, geri qalmış zəif cəhətlərimizi görərək dərhal o monitorinqlərdən sonra həmin o zəif cəhətlər üzərində çalışırıq. Bu da ki, təhsilin daha da keyfiyyətinin yüksəlməsinə əlbəttə ki, aparan bir yoldur. Rühəngiz Nəcəfova bildirdi ki, keçən tədrisində Respublika Pedagoji Mühazirələrində məktəbin idarə olunmasının təkmilləşdirilməsi ilə bağlı Rəy və Mülahizələrim adlı mühazirə ilə çıxış edib. Elvin Qudrətov, Səmil Şahlaroğlu, Dünya TV.